Salam əleyküm əziz və hörmətli tamaşaçılar. Çox üzr istəyirəm sizdən. Bayaqdan 15 dəqiqə danışırdım. Ondan sonra telefon gətirdi ki, chapter is going to wake the camera up. Məlum oldu ki, sən demə bayaqdan heç rekord eləmirəmiş. Which was a little weird. Amma bu günün rekordu biraz fərqli bir mövzuda olacaq. Bu reklama qoyulmayacaq videolardır və Instagramda paylaşılmayacaq videolardır. İstəyərdim ki, bunu true izləyicilər ancaq izləsin. Sadəcə YouTube-dan o 5 dənə view-dakı o 5 insan. I don't know who the hell you are, yəni, honestly. I just know one of you. Onu da şəxsiyyətdə tanımıramış, amma o qardaşıma buradan salam göndərim. Deməli, bu günlərim meditasiya xronikaları və yaxud da ki, daha az cool olmaq üçün gündəlikləri də deyə bilərik. Meditasiya gündəlikləri serisi açıram, amma əvvəlcə çörəyimiz gəldi, onu yiyək sonra bir dəqiqə. Əziz tamaşaçılar, partladım. Partladım, niyə görə? Çünki bütöy toyuğu yedim. Bütöy toyuğu yediyimə görə buradan Şehrimini Mangala təşəkkürümü bildirirəm. Şehrimini Mangaldan 155 liraya bütöv toyuq yiyə bilərsiniz. Ekstra heç bir pul vermədilər reklam eləməyim üçün. Mənə elə gəlir ki, 155 liraya bütöy toyuq verməkləri elə enoughdır. Yəni, başqa nə inəmədilər ki, sponsorluq açsın. Reklamını verəyək. Şehrimini Mangal. 155 liraya bütöy toyuq. Bu qədər. Tam yəni ki, tam bilməndə, yəni, reklam pulu da almadığım üçün xüsusi bir şey hazırlamalıyam, hazırlamamalıyam, bilənmədim. Ona görə, that's what they get. İndi qaydaq mövzumuza, notlarımıza qaydaq. Hə, notlarımıza qaydanda nəyə deyəsiydim? Bunları not almaq önəmlidir. Ona görə ki, həmin meditativ zamanlarda düşündüklərimiz, həmin o meditativ zamanın insana verdiyi bir başqa düşüncə yönü var. Odur ki, əşi bunları not almaq, onsuz da, bilməyəm, siz də meditasiya eləmişsiniz yoxsa yox, amma eləyəndə, yəni, adamın normal həyatda düşünüb, bunu eləsəm yaxşı olar dediyi şeylərin hamısının fani olduğu düşüncəsi gəlir insana. Əşi boş ver geçsin, bu anın ləzzətini çıxar tipli. Amma çox meditasiya eləyəndən sonra artıq həmin anda adi gəlməyə başlayır və deyirsiniz ki, ay qardaş, okey, yəni bu anın ləzzətini çıxarırıq, yəni meditasiya gözəl bir actiondır. Bir yandan da yəni fikirləşsən ki, bunu bəs nə ayıraq biz qardaş, bunu harasa yazaq, həyatımıza bəs apply eləyək də. Çünki oradan gələn bəzi düşüncələr sizin həyat haqqında ümumi baxış açınızı dəyişə biləcək gücdə ola bilər. Hə, ona görə də not almanın önəmi. Birinci bunu qeyd edeyim. Meditasiya notlarını almaq önəmlidir. Bir nöqtə bu. İkinci, bu meditasiyada əlbəttə ki, dediyim kimi, beyin sürətli işlədiyi üçün bəlkə də onlarla, yüzlərlə müxtəlif mövzuya toxunulub, amma yadımda qalanlar, notala bildiklərim, sonradan ağlımda qalanlar burada paylaşılır. Ona görə də, yəni ki, belə də, ilk olaraq meditasiyaya başlanılan müddətdən bir nöqtəni diqqətimizə çatdırım. O nöqtə ondan ibarət idi ki, meditasiya başlayanda elə beyin ki, bir çoxunuz da, məsəl üçün, sakit vəziyyətdə dayandıq, meditativ vəziyyətdə dayandıq, Pink Floyd-un müxtəlif mahnılarını açdıq, gözlərimizi yumduq və baş görək hara gedirik də. Və həmin vəziyyətdə gözlərimi yummuşam, amma işıq yanılıdır, o da biraz işıq salır gözümə. Fikirləşdim ki, gözümü örtüm ki, qaranlıq olsun da. Gözümü örtüm ki, qaranlıq olsun və yastıq qoydum gözümün üstünə. Gözümün üstünə yastıq qoyanda gördüm ki, yastıq narahat edir. Axı, yastıq tam belə yata bilməyəndə, işıqdan yata bilməyəndə gözümüzün üstünə köynəyi falan belə qoyursunuz. Bəzən də göz bandı qoyurlar daha varlı tamaşaçılarımız, amma köynəylə də hər eləmək olur da, yəni. Onun yerinə yastığı qoydum. Yay vaxtıdır, indi bura sizin qabağımıza çıxmışıq deyə klasik eymişik, normalda evdə köynəylə gəzmirik də. Bu çox soruşulurdu, onun üçün qeyd elədim, yəni aşağılarda, kommentlərdə gördüm, evdə necə gəzirsiniz tipli. Köynəksiz gəzirik deyib, burada bu mövzunu yekunlaşdırıq, digər verilişlərimizdə bu mövzu haqqında danışacaq. Nəysə, gözün üstünü örtə bilmədim köynəklə, ona görə örtdüm yastığını. Gözümün üstünü yastığını örtəndə baxdım ki, bəs yastığı nisbətən narahatlıq edir gözə, tam o köynək effektini ala bilmirəm. Ay qardaş, tam köynə effektini ala bilmirik, neyniyək, başımıza nə çarə qılaq, bu narahatçılıqdır, yastığı atıram, şortiki gözümün üstünə gətirmək istəyirəm, o da narahatçılıq gətirir. Neyniyək, nə varaq, sonra birdən gəldi ki,
bu mövzunu daha geniş bir çərçivədə fikirləşək. Bu daha geniş çərçivə nədir? Daha geniş çərçivə odur ki, fikirləşək ki, bu genel olaraq hiss elədiyimiz bu narahatçılıqlar. Cidden narahatçılıqdır mı? Qardaş, sənin gözünün üstündə yastıq oldu, nisbətən problem yarattı. Əşi, nə olsun, qaranlığı təşkil elədi, elədi də. Yəni, day, əlivi çək də bu məsələdən. Ona görə fikirləşdim ki, əşi, bu narahatçılıqdansa bunu bir problem olaraq yox, hazır ki, vəziyyətin təzahürü olaraq görmək və bu problemlə bütünləşmək lazımdır. Və o problemlə bütünləşdim və o yastıq mənə narahat eləmədi, Pink Floyd'a qulaq asmağa davam elədim. Ona görə, buradan yəni qeyd eləmək istəyirəm ki, bunu həyatımızın bəlkə də digər aspektlərinə də yönəldə bilərik. Yəni, o problemlər cidden problemdir mi? Və biz onları əslində problem olaraq yox, həyatımızın bir parçası olaraq, vəziyyətin bir parçası olaraq qəbul eləyib həyata həmin yöndən davam edə bilərikmi? Və yaxud da o problemlər həyatımıza yön verə bilərmi? Tipli bir düşüncə. Keçək ikinci ana pointə. İkinci ana pointdə fikir verdim ki, mən son meditasiyalarımda ancaq həyatımın maddi yönünü düşünürəm. Və meditasiya ümumiyyətcə elə bir şeydir ki, insan elə hiss edir ki, o sakit budda vəziyyətinə gəlmişsiniz, elə hiss edirsiniz ki, sanki özünüzün daha üstün bir versiyası gəlib sizlə danışır. Alter ego deyirlər buna bəzi mifologiyalarda. Həmin bu üstün versiya sizlə danışır, amma üstün bilirsiniz, hə? Mənim həmin o üstün versiya daha çox ayqaqa narahat olma, ayqaqa düzələcək, əşi, əsas olan mənəvi temalardır, içdə insan ol, nə bilim, sonrası oyan buyan. Tipli bir alter ego ilə daim qarşı-qarşıyaydım və mənə öz içimdə sülhü tapmaqda həmin o daha üstün nicat kömək elədi. Ona da buradan təşəkkürlərimi bildirirəm və səs göndərirəm. Amma son zamanlarda belə istəyirəm ki, sanki daha az interaction-da ola bilirəm həmin nicatla. Fikirləşdim ki, əli dünənləri, fikirləşdim ki, bəlkə bunun mənə öyrədəsə heç bir şey qalmayıb. Özümə elə bir riski, bir üstün bir şey gətirdim. Amma probably o elə deyil. Yəni, tam o meditativ mayında girə bilməmişəm, düzgün şəkildə meditasiya eləyə bilməmişəm, yaxşı meditasiyanı eləməmişəm kimi faktorlar da ola bilər. Daha arasını bilmirəm. Gördüm ki, başım bu nəsə mənimlə çox danışmır və ondan sonra fikirləşdim ki, ümumiyyətlə əvvəl biz nə danışırdıq? Gördüm ki, əvvəl biz o dediyim kimi inner peace mövzuları üzərində daim söhbət edirdik və oradan mənə rahatladırdı. Və son dönəmlərdə nə danışdıqlarımız diqqətimi çəkdi? Son dönəmlərdə daha çox maddi həyatımdan nə ayıracam? Yəni ki, hansı işi görmək istəyirəm, nə yöndən görmək istəyirəm, vaxt şey görmək istədiyim işi tutaq ki, tapdığım indi eləmək istədiyim actionlar o iş üzərində nədir və s. və ilaxır. Və mənim maraqlandırdı ki, bir evə, mən meditasiyanı elə bilirdim ki, tema ancaq mənəvi tərəfdən insanın özünü tapmağı və s. tipli mövzular idi də. Hansı nöqtədə biz maddi məsələyə keçdik ki və bir anlıq özüm-özümü günahlandırdım. Görsən nə qədər kapitalizmin köləsi olmuşsan ki, artıq meditasiya elədiyim vaxtda belə maddi mövzuları düşünürsən və sonra reski, üstdəki nicat gəldi və qayıtdı mənə dedi ki, qardaş, sən məndən nə istəyirsən? Qayıtdı mənə dedi ki, ay qardaş, sənin artıq bəlkə inner peace problemlərin hal-hazırda qalmayıb. Bəlkə sənin həyatında hazırda olan insanlar, elə sənin üçün kifayətdir, gözəl insanlar, burdan həyatındakı insanların hamısına səs göndərirəm. Bəlkə onlar hamısı o qədər fun, gözəl, ürək təmiz, you know, və yaxud da ki, çirkli, amma still good relationship-in olabildiyi tiplərdilər və artıq sənin o mövzuda bir problemin olmadığı üçün sənə biz maddi məsələlərə çəkirik. Və o anda fikirləşdim ki, vay bə, wow, bir düşüncəsi gəldi ağlıma. O anda belə wow şəklində bir partladı yəni beynim və fikirləşdim ki, wow, fikirləşdim ki, this is crazy. Thinking only about the finances is not necessarily bad because you might actually end with the other stuff. So that was a very weird perspective to come around. Ona görə istədim bu videonu çəkim və iki fərqli ərəbici meditativ temaları sizinlə danışım. Bye-bye, see you next time.